Salam aleykum. Deməli, Nissan Tiana'dır. Pecini yudu. İstəyir öz qaydasında. Bir də bir şey nəzərinizə çatdıraq ki, biz peçin radiatorundan yumaqdan çox, peçin radiatorunu yumaqdan çox ümumi radiatoru yumağa üstünlük veririk. Səbəb də odur ki, peçin radiatoru yuyulduqdan sonra əgər ümumən sistemdə tik varsa, yenidən peçin radiatoru belə deyək, tutulur. Peç yenə əvvəl kimi ilıq vurmağa başlayır, soyuq vurur. Ona görə elə yaxşısı budur, məsləhətlisi budur ki, ümumi radiatoru yuyulsun. Su sistemi belə deyək də yenidən antifrizlə əvəz olunur. Belə olduqda gələcəkdə də təzədən problem yaranmır da, sistem tutulmur. Peç yuyulmağı da effektiv olur. 1 ildən, nə bilim 6 aydan, 5 aydan üstündən biraz müddət keçəndən sonra yenidən problem yaşanmır da peçdə. İnşallah videonu da sizə təqdim edəcəyik, baxarsınız. Burada da gördüyünüz kimi peçin radiatoru yuyulur, temperatur öz qaydasında. Bu da sistemdən çıxan çirkabıdır. Torpaq çıxmışdı, torpaq qırıntıları, toz qırıntıları, pis vəziyyətdəydi sistemi, opşi sistemi yoldu. Yeni antifrizlə də əvəz edirik. Müştərinin razılığı üçün də axırda motorxananı bu qaydada gördüyünüz kimi təmizləyirik. Səliqəli vəziyyətdə maşın təhvil veririk, müştəri gedir.